Azərbaycanın kütləvi informasiya vasitələri Qarabağ həqiqətlərinin ictimaiyyətə çatdırılmasında mühüm rol oynayır. Bugün dünyada Azərbaycanın sözünün eşidilməsində medianın xüsusi xidmətləri var. Tövsiyəm işləri belə də davam etdirməkdir. Bu fikirləri Prezident İlham Əliyev Şuşa forumunda səsləndirib. Mənim media nümayəndələri ilə əvvəlki dövrlərdə, yəni işğal dövründə görüşlər əsnasında qeyd edirdim ki, biz daha çox beynəlxalq auditoriyaya çıxmalıyıq. Əvvəlki dövrdə daha çox biz deyirdik, biz də eşidirdik. Sanki biz özümüz özümüzə nəyisə sübut etməyə çalışırdıq. Bu vacib idi. Vacib idi. Məsələni gündəlikdə saxlamaq üçün, gənc nəsli vətənpərvəri ruhunda tərbiyə etmək üçün və Şuşanı və bütün digər azad edilmiş o vaxt işğal altında olan torpaqları azad edən məhz o oğullar idi ki, onların mütləq əksəriyyəti heç vaxt nə Şuşanı, nə Ağdamı, nə başqa işğal altında olan torpağı görməyiblər. Yəni evdəki, evlərdəki tərbiyə, məktəblərdəki tərbiyə və media tərəfindən bu məsələnin daim gündəlikdə saxlanması bax, daxili birliyi böyük dərəcədə möhkəmləndirdi. Təbii ki, dövlət siyasəti başda olmaq şərti ilə. Ancaq sonraki mərhələdə daha çox beynəlxalq auditoriya biz çıxış etməyə başladıq. Yəni, bu imkanlar da bizdə yarandı və müxtəlif dillərdə bizim bir çox media resurslarımızın nəşrləri də, internet saytları da, digər elektron vasitələri də mövcuddur. Bugün isə biz yenə də öz həqiqətlərimizi sübut etməyə məhkumuq. Çünki bizə qarşı bugün yenə də kampaniya davam edir. Bizim qələbəmizi həzm edə bilməyən, bizim uğurlarımıza qısqançlıqla yanaşan, bizə qarşı açıq informasiya savaşına çıxanlara qarşı biz tutarlı, real argumentlərlə cavab verməliyik və veririk.